Rufan Siraclı Sevgi romanı adlı şiirinde yazır ki, gel sevgimizden bir roman yazaq. Sadece bir roman. Sevgi romanı. Şiirdən, qəzəldən, misradan uzaq. İçində yaşasın keçən zamanı. Bir roman yazaram, sevgi romanı. Özüm ol romanın baş qəhrəmanı. İnan bu kitaba bir dağ çəkərəm. Yazdığım romana bulanır hamı. Sən mənim yazdığım qələmimdəsən. Sən mənim qan daman əsərimdəsən. Səninlə qurduğum xoşbəxt günləri deyil, hansı səhifədə tapım görəsən. Yazdığım kitabda oxusan məni, içində hirsimi qaladım yəni. Oxuma, bu kitab od alov saçır, yox olan arzular yandırar səni. Bir deyil, 10 deyil, yüzlərcə varaq, axan göz yaşından gətirir soraq. De görüm sən mənə çəkdiyin dağı bu ağ varaqlara necə sığdıraq? Bəlkə biz geriyə salaq illəri, yenidən yaşayaq keçən günləri. Yalvarım Allaha, Tanrıya nə olar? Çıxıb bu kitabdan dönəsən geri. Tapmadım özümə nə adı qoyan. Yazdığım kitabda özgəyəm, yadam. Sən mənim ömrümün baş qəhrəmanı, mən sənin ömrünün sonuncusuyam. Keçdiyim bu ömür romanımdadır. Sanma ki bu roman sevgilər dadır. Sadəcə adıdır sevgi romanı. İçində nə qədər sözlər qandanır. Sadəcə adıdır sevgi romanı. İçində nə qədər sözlər qandanır. İçində nə qədər sözlər qandanır.